Ermənistanda sərhəd qoşunlarının zabiti yerli qəzetlərdən birinin ofisinə zəng edərək ölkə ordusundakı acınacaqlı vəziyyətdən danışıb. Onun sözləri erməni mətbuatında dərc olunub zabit deyib ki, ölkədə müqavilə əsasında xidmət edən hərbi qulluqçuların vəziyyəti olduqca pistir. Belə ki, hərbi qulluqçu döyüş mövqeyinə qalxmadığı təqdirdə 127 min dram, yəni 541 manat məvacib alır. Döyüş mövqeyinə çıxan hərbi qulluqçulara isə hər gün üçün 4000 dram, yəni 17 azn əlavə ödəniş hesablanır. Nəticədə 14 gün döyüş mövqeyində xidmət etmiş hərbçilərə maksimum 200 min dram, yəni 853 manat əmək haqqı verilir. Buna görə də naməlum səbəbdən döyüş postlarına qalxan müqavilələr orada aylarla qalırlar. Zabitin sözlərinə görə kifayət qədər şəxsi heyət olmadığı üçün döyüş növbətçiliyinin dəyişməsi gec-gec həyata keçirilir. Bu, bütün sərhəd boyu mövqelərə aiddir. Çatışmazlığın əsas səbəbi aşağı məvacibdir. İnsanlar fəhləlik etməyi hərbi xidmətdən daha üstün tuturlar, hətta müqavilələr də xidmətdən imtina edirlər. Hazırda 71 nəfərlik olmalı bölükdə cəmi 26 nəfər şəxsi heyət var. Hərbçi əlavə edib ki, hərbi qulluqçuların attestasiya prosesində də ciddi problemlər mövcuddur. Belə ki, bu proses yalnız müqavilələrə şamil edilir, halbuki sıravidən generallara dək hər kəsi əhatə etməlidir. Bununla yanaşı, hərbi qulluqçu deyib ki, sərhəd qoşunlarında xidmət şəraiti dözülməzdir, savadsızlıq baş alıb gedir və səsi bərk çıxanlardan kimə gəldi vəzifə verilir, həmçinin könüllülərlə müqavilələrin münasibətləri yaxşı deyil. Çünki birincilər ikinciləri daim alçaldırlar, zabitin fikirlərlə bağlı Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Tonosyanla əlaqə saxlanılıb, o da öz növbəsində kütləvi olmasa da, çox sayda müqaviləli hərbi qulluqçunun tərfis üçün raport yazdığını təsdiqləyib.